Dəniz kənarında dayanmış yaşlı bir kişi, əlində taxta lövhə, baxışlarında isə sakit bir təbəssüm. Bu insan ədəbiyyatın və düşüncənin nəhənglərindən biri Bernard Shaw'dur. Ömrünün 70-də ondan soruşurlar: "Necəsiniz, cənab Shaw?" O gülümsəyərək cavab verir: "Əla, sadəcə həkimlər məni bezdirirlər. Deyirlər ət yemədiyim üçün tezliklə öləcəyəm." Aradan illər keçir. Shaw artıq 90-ı haqlayıb. Yenə soruşurlar: "Necə hiss edirsiniz özünüzü?" O isə əvvəlkindən də sakit cavab verir: "Əla, artıq məni heç kim narahat etmir. Mənə ətsiz yaşamaq olmaz deyən bütün həkimlər çoxdan dünyadan köçüblər." Bu foto təkcə bir yazıçının həyat anı deyil, düşüncənin ömrə çevrildiyinin simvoludur. İnsan bəzən təbiətlə, vücuduyla və inamı ilə harmoniya tapdıqda həyat ona illər deyil, mənalar bəxş edir. Bernard Shaw dəniz sahilində dayanır. Sanki deyir: həyat təkcə yaşamaq deyil, öz prinsiplərinə sadiq qalaraq nəfəs almaqdır.